gözəl xanıma gəldim ki, türklər demiş eşlik edəm. Buradayam sol tərəfdə. Bəs Afət Fərman qızı Xınayevi. Sverdlovski da olsun, Xınaya qarışmasın. Bir alqış gəlsin. Nə gözəlsən ay gəlin. Gözüm qamaşır gəlin. Sənə xına libası. Əcəb yaraşır gəlin. Ayranın duzlu olsun. Duz tökək, duzlu olsun. Gəlin getdiyi evdə oğullu qızlı olsun. Bir alqış gəlsin. Məməzlərim, qısaca qeyd edim. Xına cənnət nimətidir. Xanım Fatimeyi Zəhradan bizlərə yadigar qalmış el adətimizdir. Bu gözəl xanım çox gözəl qeyd etdi. Mən də istədim gəlim qoşulum onunla bir gəl. Çünki haqışda deyəcəyik birazdan. Xanaların olmazsa olmazı haqışlar olacaq birazdan. Mən olacağım Abil. Ay Abil. Mən pulumu oğlan ev verəcəm, yoxsa qız evi? İkisi də. Amma mən olacağım oğlan ev tərəfdən. Çünki da bəy anası oradan elə baxdı ki, ağzım nədir? Bu gözəl xanım, Mehbarə xanım olacaq qız evi. Biz dəyişəcəyik. İndi görək ya ona verən Allah ya mənə. Subay xanımlar, tez yaxın gəlin. Tez, tez, tez. Deməli, əziz qonaqlar, əlim elə yüngüldü. Kimin toyunu, xınasını oxuyuram? Üç aya Mehbarə xanım. Orada nə qədər subay xanım var? Hamısı bir-bir nişanlanır. Toylarına da kim gəlir? Afət Fərman qızı və Mehbarə xanım. Yaxın gəlin. Qızlar, duvağın tüncündən tuturuq ucadan. Və belə yuxarıdan tuturuq. Tez, tez. Subay xanımlar, yaxın gəlin. Subaysız. Bəylərə olmaz. Sizlər üçün olsun inşallah subay xanımlar. Siz düyünü səpin. Yavaş, yavaş. Başım dövlətli olsun. Amin. Yanın uşaqlı olsun. Qazanın qaynasın, gəlin. Çörəyində bişili olsun elə inşallah. Elə bəyimizin cibi dolu, canı sağ olsun. Amin, amin. İnşallah. Qızlar, o düydən hərə bir çimdik. Tez götürün, tez, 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 tez. Deməli, qoy bəylər də eşitsin. Hə, ona görə bu düyüdən qızlar götürür ki, Mehbarə. Gecə yatanda başlarını altına qoyurlar, sonra yaxşı yuxu görürlər. Mehbarə xanıma biraz səs verin. Biraz səs verin Mehbarə xanıma. Hə, yerdə qalan düyünü neynirik? Qaynana hanı? Qaynana. Mehbarə xanım, bunu veririk Arzu xanıma. Toydan sonra, indi biz Tovuz tərəfdə, Gürcistan tərəfdə, bir toydan sonra bir aşk qonaqlığı olur. Üç gün sonra da olar, yeddi gün sonra da olar. O baxır sizin istəyinizə. Bu düyünü də qatırsınız evdəki düyünün gözünə. Gözəl bir aşk bişirirsiniz. Birdən kömək etmək istəsə, qudanı da dəvət edirsiniz. Olar. İndi xınanı yaxacaqsınız. Bəli, xınamızı yaxacaq. O musiqini biraz alaq. Xınanı kim yaxacaq? Əziz xanımlar. Baxın. Bəyimizdən soruşmaq istərdim ki, bəyimizin adını desin görək nədir? Biraz musiqinin səsini alaq, musiqini. Arzu xanım, bilirsiniz nə deyir? Mən bəyimizin adını soruşuram, mənə nə desə yaxşıdır. Deyir ki, ürəyim, aşqım, canım, necə çox istəyir oğlunuzu. Bir alqışlar gəlsin, tazə bəyin şərəfinə. Ama. Xınanı kim yaxacaq? Ay qızlar, bax burada diqqətli olun. Bəzən deyirlər ki, Mehbarə xanım, deyirlər ki, bu Afət flankəs söz atdı, cavab verdi. Niyə cavab vermirəm ki? Baxın, özümü oxşayın. Niyə görə? Bax burada xınanı o xanım yaxacaq ki, ərindən yumruq yeyən yox ha, quyruq yeyən xanım. Kimdir? Ha qaynana, yaxın gəl görüm. Yarımısan, düzünü de. Əlbəttə. Bir alqış gəlsin. İndi qaynananı istəyir elə Mehbarə xanım. Bir nəfər oğlan evindən seçirik. Digər qaynananı da çağıraq. Ayda xanım, bir nəfər də sizdən. Ərindən quyruq yeyən xanımlar. Görə indi kim olacaq? Yumruq yeyən yox ha. Deyin. Bibilərdən var burada. Xala, bibi, fərqi yoxdur. Amma elə olsun ki, bayaq dediyim kimi, quyruq yiyən xanım olsun. Tamina. Tamina xanım kimdir? Bibisi gəlsin, bibi. Bir nəfərdə qız anası. Siz seçin. Kimi deyirsiniz?
Ne oldu? Burada hamı yumruk yedi ərinlə. Bir nəfər seçə bilmir ya. Kim var ay xanımlar? Taminanı bildik. Ha, oxşuyur elə. Quyruq yemək. Gəl görün. Gəl. Gəl, gəl. Çox düz seçmişsiniz. Görünür. Bəs o biri nəfər kimdir? Qız evindən kimi seçək? Bəs oğlan evindən kimi seçək? Kim? O xanım da oxşuyur quyruq yiyənə. Gəlin, gəlin. Nə edəcək? Mehbarə xanım, yaxın gəl. Mehbarə xanıma biraz səs verək. Deməli, vaxtımız getməsin deyə qız evindən seçdiyimiz qızımızın sol əlinə bəyimizin adının baş hərfini yazır. Oğlan evi bəyimizin sol əlinə xanımın, Günel xanımın adının baş hərfini. Siz başlayın. Amma yox, yox, gəlinimiz əlini açmır. Deyir ki... Aç əlini ay, gəlin. Aç gəlin xınalansın. Aç ömrün nənalansın. Sənə baxan vaxtı subay xanımlar bu xınadan pay aparsın. Həm də deyir ki, Mehbarə xanım, nə gözəldir bu yerlərin lalası. Mən getsəm də könlüm burada qalası. Gəlin əlini açmır, nə mər istəyir ay qaynanası. Bir alqış gəlsin, belə ürəkli qaçın. Maşallah olsun, cibləriniz hər zaman dolu olsun inşallah. Bəy deyir ki, Ruslan bəy deyir ki, xeyr ola, mənimlə mərmi kim verəcək? Eyb yox, Ruslan bəy. Aha, bir ürəkli bəy çıxdı. Adınızı təqdim eləyin. Ozan. Əzinən mərd ola, insan gərək mərd ola. Kaş ki, bütün oğlanlar Ozan kimi mərd ola. Bir alqış gəlsin. Bravo. Gəlinimizin bəyimizin xınasını yaxacıyıq. Onlar sonra isə haqşılarımızla davam edəcəyik. Qızlar bizə kömək eləyəcək. Bəylər də kömək eləyə bilər. Ancaq haqşda deyəcəksiniz, haqşda. Ritim gəlsin, Vüqar. Vüqar, oradan 120 sürəti hazırla. 100-lə başlayaq. Siz başlayın. Qız evindən olan qızın sol əlinə. Oğlan evindən olan oğlanın sol əlinə. Görək indi ata bilirmi, niyə sol ələ? Qoy görək bilirmi? Ürəyə yaxındır. Bir alqış gəlsin, vallahi əhsən. Hə, ritim gəlsin. Alalmağa gəlmişik. Şalalmağa gəlmişik. Akışda oğlanın adamıyıq. Akışda aparmağa gəlmişik. Akışda yedin oğul qaynana. Akışda doğdun oğul qaynana. Akışda oğlum bir gözəl sevin. Akışda gözün aydın qaynana. Akışda yaşlılara yaşlılar uzaqdan boylaşırlar. Akışda bu məclisin qızları akışda ər üstə dalaşırlar. Akışda samalvarım qızıldı. Akışda yetdi yedən sızırdı. Akışda deyirlər ki bəyimizin akışda qabaq dişi qızıldı. Akışda deyirlər ki bəyimizin akışda xasiyyəti qızıldı. Akışda qızıl üzü laxladı. Akışda verdim anam saxladı. Akışda anama qurban olum. Akışda məni tez azadladı. Akışda uzaqda fayton gəlir. Akışda faytondan xoşum gəlir. Akışda fayton bir bəhanədir. Akışda şoferdən xoşum gəlir. Akışda əzizinə mərd ola. Akışda insan gərək mərd ola. Akışda kəşki bütün oğlanlar akışda beymiş kimi mərd ola. Akışda göydə ulduz 50-dir. Akışda 50-si də bəllidir. Akışda bizim bu bal qızımızın akışda nur üzündən bəllidir. Gürcülərin qızları İşvələri, nazları, həkəri şirin dillidir. Agetti baldızları, dəvələr alçaq gedər. Akışda, qolunda qolçaq gedər. Akışda, gürcülərin qızları. Akışda, ərə utancaq gedər. Akışda, gəlin oturub daş üstə. Saçına töküb daş üstə. Akışda, oğlan deyir dur gedək. Akışda, gəlin deyir baş üstə. Akışda,
akışta. Gör ne güzel kişmişem akışta. Akışta. Mis kazanda pişmişem. Akışta. Allah'a kurban olum. Akışta. Bu şiire düşmüşem. Akışta. Bir dakika, bir dakika. Dayan Asuhan'ı. Bizim bu güzeller güzel Günel Hanım deyir ki, Afet Hanım, Mehbare Hanım, sen elinize düşmüşken, siz elinize deyir düşmüşken, benim ürək sözlerimi kaynanama iki, kaynanam indiden işini bilsin. Qəti qorxusu yoxdur. Bir alqış gəlsin, vallahi ürəkli kaynanadır. Bizim kızımız deyir ki, mən gəlmişəm qaynanama, ev süpürəm çay sizə. Gəlməmişəm gündə gündə ağız bizə, göz sizə. Haşta. Mən gəlmişəm sarı giyəm sallanam. Gəlməmişəm köhnə giyəm aldanam. Mən gəlmişəm konfet yeyəm xırtdadam. Haşta. Belə gəlməmişəm qonşuları, qohumları çatdadam, partdadam. Ay Mehbarə xanım, deyirəm yaxşı tapışıblar. Kaynana da gelinden geri kalmır ha. Cevabımda bilirsen ha Günel, kaynana ne deyir? Kaynana deyir ki, ay gelin gözüm gelin. Akışta. İşlerim özüm gelin. Akışta. Neylesin kaynanası? Akışta. Tembeldi bizim gelin. Koçaktır bizim gelin. Akışta. Gelin bir aş pişirdi. Akışta. Gözünde yaş pişirdi. Akışta. Bütün günü işledi. Akışta. Öyle bir daş pişirdi. Kaynana deyir ki, qəti qorxusu yoxdur. O da benim bir kızım. Neyi biləcək pişirəcək, neyi biləcək kömək, neyi bilməyəcək öyrədəcəm, düzdür? Əlbəttə ki. Bax, xınamızı yaxdıq bəstinə bəstinə. Xəbər verin düşməninə dostuna. Belə düşmən baxıb xar olsun, dostlar baxıb şad olsun. Xınanız mübarək, mübarək olsun. Söz! Işıklar yansın, ışıklar. Davul, davul. Işık olsun. El ele, tam el ele. Oh,
oturuq. Bəylər, xanımlar. Bəyimiz gəlinimiz meydanımızın mərkəzində qalır. Gözəl bir yallı gedirik, yallı. Yallı birlik rəqsidir. Meydanımız geniş. Hə? Sən bana ver məzlər urfanı Zeyno. Zeyno aləm düşmanım benim. Merdinli Zeyno, urfalı Zeyno. Zeyno merdinli Zeyno. Zeyno özünü getdin, gəlmədin, öldürdün Zeyno. Urfalı Zeyno, Zeyno merdinli Zeyno. Zeyno özün getdin, gəlmədin, öldürdün Zeyno. Urfalı Zeyno, Zeyno parmağıma qar benim atəmli Zeyno. Zeyno səni bana ver məzlər Urfalı Zeyno. Zeyno aləm düşmanım benim merdinli Zeyno. Urfalı Zeyno, Zeyno yandırdı Zeyno. Zeyno özünü getdi, gəlmədi, öldürdü Zeyno. Urfalı Zeyno, Zeyno merdinli Zeyno. Zeyno özünü getdi, gəlmədi, öldürdün Zeyno, Zeyno. Qızlar, qızlar gələm mi? Yanağızdan öpəm mi? Siz anazın qoynumda mən soğuqdan öləm mi? Qızlar, qızlar gələm mi? Yanağızdan öpəm mi? Siz anazın qoynumda mən soğuqdan öləm mi? 3, 2, 1 güzel yaylalar, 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 bizim güzel yaylalar. Her şeyden güzelsin. Kaç kere dedim sana sevdan yerine gelsin. Dünyalara değişmem. Sen her şeyden güzelsin. Gele böyle, gele böyle bu yana. Bir şey diyeyim sana. Sevdan öldürdü beni, kül oldum yana yana. Gele bana, gele bana bir yana. Bir şey diyeyim sana. Sevdan öldürdü beni, kül oldum yana yana. Yeah.
kolunu sallır oynam. Bravo Ruslan Bey'imiz, Allah koşmak dilesin. Otmame bu ke şammame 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 bu ke otmame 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 bu ke wi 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 şamma wi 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 kurbanam sana şamma. Kızlar kızlar gelen mi, yanağı sen öpen mi, siz anazı koydular, ben soğudan ölen mi? Kızlar kızlar gelen mi, yanağı sen öpen mi, siz anazı koydular, ben soğudan ölen mi? Şad olsun bahçıvanlar, gülü bülbüle verin. Şad olsun bahçıvanlar, gülü bülbüle verin. Kızlar hel hele verin toydu, vel vele verin. Kızlar hel hele verin toydu, vel vele verin. Hadi bizim yandan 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 biz korkmayız ondan koldan. Hem anandan hem babandan biz korkmayız jandarmadan. Çalıp oynatmak. Hadi bizim yandan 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 biz korkmayız ondan buradan. Hemen aldan al babandan biz korkmayız anlarmadan. Kaçma güzel, bana bana gel, kaçma güzel. Nerede yoksa batışa varım, yar seni de varam. Yar gel güzelim, gel güzelim, gel yoksa.